Ağzaqanadlar, xüsusilə dişə ağzaqanadlar insanların və heyvanların qanını savurur. Bu proses onların yumurtalarını inkişaf ettirmək üçün lazımi qida maddələrini təmin edir. Ağzaqanadların qan savurmağı təsir edən amillər arasında aşağıdakılar var. Araşdırmalar göstərir ki, bəzi qan qrupları ağzaqanadlar üçün daha cəlbedicidir. Ağzaqanadlar insanların və heyvanların nəfəsindən çıxan karbon dioksidi aşkar edidilər. Daha çox karbon dioksid ifraz edən insanlar daha çox ağzaqanadları cəlb edir. İsti bədənlər və tər daha çox ağzaqanadları cəlb edir. İnsanların hərəkəti və dəridən çıxan xüsusi qoxular, tərlə birlikdə çıxan laktik turşu və ammoniya kimi maddələr ağzaqanadları cəlb edə bilər. Bəzi insanlar genetik səbəblərə görə daha çox ağzaqanadları cəlb edir. Bu amillər birləşərək ağzaqanadların kimlərin qanını sovuracağını müəyyən edir. Bəzi insanlar ağzı qanadlılar üçün daha cazibədar olur. Buna görə də onlar daha çox dişlənə bilər.